Ermənistan Azərbaycanla sülh sazişi imzalamaq üçün cavab təklifləri hazırlayır. Bunu Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anibad Alyan deyib. Onun sözlərinə görə Ermənistanın sülh sazişi ilə bağlı cavab təklifləri hazırlıq mərhələsindədir. Ermənistan artıq səsləndirilmiş və təqdim olunan fundamental müddəalara uyğun olaraq mümkün qədər tez bir zamanda sazişi imzalamağa hazırdır. Xatırladaq ki, Ermənistan iyun ayında Azərbaycandan sülh müqaviləsi layihəsi ilə bağlı 10-cu təkliflər paketini alıb.